Bəs niyə mən? Niyə məni seçməlisiniz? Hər kəsi salamlayıram. Mən klinik psixoloq Hüseynova Sada və bu gün niyə məni seçməli olduğunuzu sizə deyəcəm. Birincisi, seansları intensiv keçirəm. Bu da o deməkdir ki, ağzınızdan çıxan hər sözün üzərində işləyəcəyimizə əmin ola bilərsiniz. Eyni zamanda da bir seans ərzində bir neçə psixoloji texnikaların sizin üzərinizdə tətbiq olunmasına hazır olun. İkincisi, heç bir məlumatı yumuşaldaraq pasientlərimə çatdırmağa çalışmıram. Necə varsa elə deyirəm. Lakin pasientlərimi o məlumatı və reallığı qəbul edə biləcək səviyyəyə gətirib çıxartdığım üçün bu heç vaxt problemə dönüşmür. Əksinə, onların da xoşuna gəlir. Saçlarımın antenaları düşür. Çox sağ ol, indi deyirsən. Üçüncüsü, pasientlərimin maksimal dərəcədə şəffaf və relaks olmaqlarını istəyirəm. Onlardan bunu da tələb etdiyimi deyirəm. Əlbəttə əminəm ki, sizə hər psixoloq mənə hər şeyi danışa bilərsən deyir və bu istəyində də səmimidir. Lakin mən hər şeyi danışa bilərsəndən başqa necə istəyirsənsə elə danışa bilərsən deyirəm. Hisslərinizi hansı sözlərlə, hansı hərəkətlərlə, hansı bədən dili ilə, hansı mimika ilə ifadə etmək istəyirsinizsə ifadə edə bilərsiniz. Mənim seanslarımda bu haqda heç bir sərhəd yoxdur. Əlbəttə ki, mənim seanslarıma yazılmaq hər insana uyğun olmaya bilər. Əgər seansıma yazılmaq istəyirsinizsə, bir daha düşünün. Ətraf düşüncəsini düşünməyən, hisslərini göstərməkdən çəkinməyən, heç kəsə heç nəyi təsdiqləməyə çalışmayan, amma eyni zamanda da çox xoşbəxt olan birinə dönüşməyə hazırsınız?